Deməmişəm rahat oturun. Tez olun. 3, 2, 1, tez. Gəl, gəl, gəl. Bundan sonra rəsmi danışıq, rəsmi oturuş, heç biri yoxdur. Robot kimi olmuş. Standartları pozmağa gəlmişik, aydındır. Fərman müəllim, məktəbdə bir təhlükə var, onu həll eləmək lazımdır. Təhlükə? Nə olur? Məktəbə bir nəfər gəlir. Belə tələbinə bu məktəbə gələ bilməz. Nə var? Bu qədərdir. Əgər siz çılğın sinifsizsə, mən də əzəmətəm. Baxışda ağlı olun.